Salam, Setxap kanalında sizi bir daha hoş gördük. Bu videomuzda müəllimlər imtihan zamanı profiline necə daxil olacaq, tələbələrə bileti necə təqdim edəcək və tələbələri necə qiymətləndirəcəklər bu barədə danışacaq. İlk öncə, hər hansı bir browser vasitəsilə, mən məsələn Chrome vasitəsilə daxil oluram, hər hansı bir browser'a daxil olursunuz və asoyuexam.com saytına daxil olursunuz. Burada müəllim hissəsində daxil ol düyməsi var. Bu düyməni vurduqdan sonra burada universitet e-poçtunuzu daxil edin deyir. Öz e-poçtunuzu daxil edəcəksiniz. Hər bir müəllim öz e-poçtunu daxil edəcək. Mən indi hal-hazırda öz poçtumla tələbə kimi qeydiyyatdan keçmişəm deyə bu videoda başqa bir müəllimin adı ilə daxil olacağam. Burada isə şifrəsini daxil edəcəm. Bu şifrə sizin e-poçtunuzun şifrəsi deyil. Bu şifrə, burada yazdığımız, daxil etdiyimiz şifrə, məsul şəxslər sizi qeydiyyata alan zaman sizin e-poçtunuza bir Adensu Exam adında bir məktub gəlir. O məktubun içində sizə şifrə göndərilir. O şifrəni bura daxil edirsiniz. O şifrəni harada əldə etmək olar? Bunun üçün daxil oluruq office.com saytına. Burada sign in, yəni YT düyməsini vururuq və öz e-poçtumuzu daxil edirik. Öz e-poçtunuzu daxil etdiniz, next düyməsini vurursunuz və sizdən şifrə istəyir. Bu zaman e-poçtunuzun öz şifrəsini daxil edirsiniz. Daxil olduqdan sonra profilinizə Outlook bölümünə keçirsiniz. Həmin məktub Outlook'a göndərilib. Burada Adensu Exam adında e-mail görməsəz, deməli spama gəlib. Daxil oluruq spama və burada Adensu Exam adında bir məktub var. Bura daxil olduqda sizin burada aşağıda şifrəniz olacaq. Bu şifrəni götürəcəksiniz və bura daxil edəcəksiniz. Bura daxil etdikdən sonra daxil ol düyməsini vurub profilinizə keçid edirsiniz. Burada sizin ad, soyad, adınız, e-poçtunuz və kafedra adınız göstərilib. Çıxış düyməsi profildən çıxış deməkdir. Əgər siz bu düyməni vursaz, o zaman profildən çıxacaqsınız. Yenidən profilə daxil olmaq üçün sizdən e-poçt və həmin Outlook-da olan şifrəni istəyəcək. Onları daxil edib, yenə profilə daxil olacaqsınız. Burada qrup və fənlər var. Bir müəllimin bir neçə qrupu ola bilər. Məsələn, bu müəllimdə bir qrup var və bir neçə fənni var. Müəllim hal-hazırda Riyazi Analiz 2 fənninə daxil olur və axtar düyməsini vurur. İmtihana 1-2 gün qalmış, siz profilinizə daxil olun, yoxlayın hansı fənninizdə nə qədər tələbə var və onların adlarına Teams proqramında bir cədvəl yaradacaqsınız ki, onları həmin cədvəldə imtihana dəvət edəcəksiniz. Bunun üçün tələbələrin e-poçtlarını götürürsünüz və keçirsiniz Teams proqramınıza. Teams proqramı kompüterə yazılı olmalıdır və yaxud mobilə yüklənməli olmalıdır, əgər mobildən daxil olursunuzsa. Sayt vasitəsilə Teams proqramına daxil olmayın. Onda screen share işləməyəcək, yəni sizin ekranınızı tələbə görə bilməyəcək. Əgər Teams proqramını yükləməmişsə kompüterə, sağda yuxarıda link yerləşdirəcəm, ora keçid edib, oradan baxa bilərsiniz. Məndə artıq Teams proqramı kompüterə yüklənib və proqrama daxil oluram. Proqrama daxil olduqdan sonra kalendar bölümünə keçid alıram. Əgər sizdə burada kalendar bölümü görsənməsə, aşağıda 3 nöqtə var. Bura vurduqda kalendar bəzən burada da olur. Kalendar bölümünə keçid elədik. Ayın 8-i mənim imtihanım olmalı, səhər saat 9-da misal üçün. Keçid alıram ayın 8-inə. Və səhər saat 9-da imtihan olacaqsa, yaxşı olar ki, siz tələbələri yarım saat əvvəl çağırasınız ki, hazırlaşana qədər imtihana vaxt itkisi olmasın, yəni imtihanın vaxtından gedməz. Ona görə biraz tez dəvət eləsəz tələbələri hazırlaşana qədər saat 9 olacaq və imtihana davam edəcəksiniz. İmtihanın vaxtını hər bir müəllim özü bilir nə vaxt olacaq və o tarixə əsasən də bir event yaradır burada. Məsələn, mən qoyuram 9-un yarısı. Daxil olduq bura. Burada yazırıq title hissəsində imtihan. Qrupun nömrəsini yazırıq 603.19 və fənnin adını daxil edirik.
riyazi, analiz 2. Niyə imtihan yazıb və bu qrupu fənnin adını daxil etdim? Nə vaxtsa mənə lazım olsa bu imtihanı tapım, o zaman adına və qrupuna adından baxaraq artıq hansı qrupa, hansı fəndə imtihan olub həmin videonu tapmaq rahat olacaq bizə. Bu hissədə isə tələbələrin adlarını daxil edirsiniz. Bir eventdə, yəni imtihanda 6 tələbə iştirak edə bilər, bir məsul şəxs və asistenti əlavə edə bilər sonra. Bura, indi hal-hazırda biz buradan 6 nəfər tələbəni əlavə edirik. Məndə burada 2 tələbədir, sizdə çox ola bilər. 6-6 əlavə edirsiniz onları. Və məsul şəxsi və asistentiniz varsa, asistentinizi də əlavə edə bilərsiniz bura. Vaxtı yoxlayırıq, hər şey düzdürsə, send düyməsini vururuq. Artıq burada bildiriş göndərildi hər 6 tələbəyə, məsul şəxsə və asistentinizə ki, ayın 8-i saat 9-un yarısı imtihana qoşulmaq lazımdır. Əgər istəmirsinizsə, tələbəniz səhvən hər hansı bir iştirakçını qrupdan silsin və yaxud mikrofonları söndürsün və yaxud yandırsın, o zaman siz yenidən yaratdığınız eventə daxil olursunuz. Burada Meeting Options yaranır düyməsi. Bura daxil olursunuz və sizin üçün browserda bir pəncərə açılır. Burada başlıq yazılıb və burada qrupu kim idarə edəcəksə o göstərilir. Burada only me, yalnız mən. Kimdə rus dilindədirsə burada tolka ya sözü olacaq, ona vurarsınız və save düyməsinə vurursunuz. Artıq bu qrupda sizdən başqa heç kim idarə edə bilməyəcək. Nə mikrofonları, nə də heç kimi çıxarda bilməyəcəklər. Burada close düyməsini vurursunuz. Artıq sizin imtihan vaxtınız cədvəldə təyin olundu. Sonra keçid alırsınız digər fənə. Digər fəndə hansı tələbələr varsa, məsələn, Məmməd Rıza Talıbov həm Azərbaycan tarixindən imtihan verir, həm riyazi analizdən imtihan verir. İndi daxil olsun Azərbaycan tarixinə, burada tələbələrin e-poçtlarını götürürsünüz. Eyni qaydada bir dənə də Teams-də burada, məsələn, saat 12-də başlayacaqsa, 12-nin yarısına bir dənə də cədvəl təyin edirsiniz və eyni qaydada daxil olursunuz yenə içinə və burada Meeting Options-ı tənzimləyirsiniz ki, sizdən başqa heç kim qrupda idarə edə bilməsin. Bu əməliyyatları yerinə yetirdikdən sonra artıq Teams-dən çıxa bilərsiniz və profilinizdən də çıxa bilərsiniz. İmtihan zamanı profilinizə daxil olursunuz və Teams-a daxil olursunuz. Teams-ə daxil olduqdan sonra həmin cədvələ daxil olursunuz və join online edirsiniz. Yəni, artıq imtihanın saatıdır, tələbələr gələcəklər, siz artıq imtihana qoşulursunuz. Join now düyməsini vurursunuz və burada start recording düyməsini vurursunuz və tələbələri gözləyirsiniz. Tələbələr imtihana qoşulduqdan sonra onlardan ekranlarını paylaşmağını istəyirsiniz. Onlar ekranını paylaşmalıdırlar. Əgər hər hansı bir əlavə proqram açılıbsa və yaxud imtihana aid olmayan hər hansı bir pəncərə açılıbsa, onların hamısını bağlamağı tələb edirsiniz. Və iş masasının, yəni web kamerası ilə və yaxud mobil telefonunu elə tutmalıdır ki, siz onun qarşısında olan hər şeyi görə biləsiniz. Tələbənin qarşısında heç nəyin olmadığına əmin olduqdan sonra, iş masasının təmiz olduğuna əmin olduqdan sonra artıq öz səhifənizi screen share edirsiniz və profilinizə daxil olursunuz. Profilinizə daxil olduqdan sonra hansı fənnin ki imtihanıdır, məsələn, riyazi analiz 2 fənninin imtihanıdır, bura daxil olursunuz və axtar düyməsini vurursunuz. Tələbələr burada görsənir. Burada tələbənin adı, e-poçtu və seçdiyi bilet nömrəsi göstərilir. Bu tarix isə onlara nə vaxt icazə verilib bilet seçmək, artıq məsələn burada təyin olunan saatdan etibarən onlar biletlərini seçə bilərlər imtihana qədər.
Biletlərini seçəndən sonra bilet nömrələri burada göstərilir və burada daxil olmaq düyməsi var bilet hissəsində. Burada artıq biletin sualı görsənəcək. Misal üçün mən sizə belə bir nümunə göstərim. Hal-hazırda bu qrupda olan Rıza Talıbov kimi bir tələbə kimi daxil olmuşam. Tələbə kimi daxil olduqdan sonra mən daxil olub bileti görə bilmirəm. Çünki üstünə yaxınlaşdığında hətta düymənin yazır müəllimin təsdiqindən sonra düymə aktiv olacaq. Yəni siz burada daxil olmaq düyməsini vurmadığınız halda tələbə biletin suallarını görə bilməyəcək. Bu düyməyə yalnız imtahan zamanı iş masasını çəkdikdən sonra və ümumiyyətlə imtahanı qeydə aldıqdan sonra daxil olmalısınız. Siz imtahandan əvvəl bu düyməni daxil olub seçsəz, o zaman tələbə bileti imtahandan əvvəl görmüş olacaq. İmtahana daxil olduğumuzda və iş masasını qeydə aldığımızda və imtahanın özünü ümumiyyətlə qeydə aldığımızdan sonra tələbə qarşımızda olduğu halda biz daxil ol düyməsinə vururuq və burada belə bir bildiriş gəlir ki, diqqət, imtahandan əvvəl bura keçid etsəniz, tələbə bileti imtahandan əvvəl görmüş olacaq. İmtina etmək üçün cancel düyməsini, yəni bu düyməni vurursunuz. Səhifəyə keçid etmək istəyirsinizsə, OK düyməsini vurursunuz. OK düyməsini vurduğunuzda bilet artıq göstərilir. Bu həm sizdə görsənir, həm tələbədə görsənir. Tələbə sizin ekranınıza baxaraq da bunu görə bilər və yaxud öz ekranına da daxil olsa, burada daxil olmaq düyməsi aktiv olur. Bura keçid etdikdən sonra tələbə də öz səhifəsində eyni ilə bu sualı görə biləcək. Geri düyməsini vursa, tələbə biletdən çıxıb, istədiyi vaxt yenidən daxil ola biləcək. Tələbə bileti təqdim etdikdən sonra 1-2 dəqiqə vaxt verin, öz qeydlərini aparsın, sualı özünə köçürtsün, əgər telefonla daxil olubsa. Əgər kompüterlə daxil olubsa, artıq bu onun özündə də aktiv olacaq, buna artıq ehtiyac olmayacaq. Amma istəsəz saxlaya bilərsiniz, hələ buradan da baxa bilər suallarına. Və keçirsiniz digər tələbəyə. Digər tələbədə həmin bilet aktiv deyil. Yəni 7 nömrəli bileti yalnız Rıza Talıbov görür. 13 nömrəli bileti isə Talıbov Məmməd Rıza görəcək. Bunun üçün daxil olursunuz bura və bunun da aktiv edirsiniz sualını. Burada suallarını görür. Məsələn, burada məsələ ola bilər sualın içində olsun. Bu məşğələ dərsləridir və siz bu sualın misalını hər hansı bir proqramınızda və yaxud əgər kimyəvi bir düsturdursa, Word-də qeyd etmişsinizsə, bunu Word-də açıb tələbəyə təqdim edə bilərsiniz. Tələbə artıq baxacaq burada məsələyə. Biraz vaxt verərsiniz köçürtsün sualı özünə və bunu artıq bağlaya bilərsiniz. Sualları tələbələrə təqdim etdikdən sonra artıq buradan çıxırsınız və siz onların biletlərini artıq aktiv etmişsiniz deyə, onlar artıq öz biletlərini görə bilirlər deyə sharingi artıq yığışdıra bilərsiniz, ekranınızı tələbə görməsin. Siz artıq onu yığışdırdıqda artıq tələbələrin özünü görə biləcəksiniz. Siz və əgər asistentiniz də varsa, ikiniz də tələbələrə nəzarət edirsiniz. Sualın cavablarını fikirləşmək üçün 20 dəqiqə vaxt verirsiniz onlara. 20 dəqiqədən sonra kimsə könüllü şəkildə imtahan vermək istəsə, onu qəbul edirsiniz. Əgər heç kim könüllü şəkildə imtahanı hal-hazırda, yəni biraz da vaxt istəsələr, artıq 20 dəqiqədən sonra kimə birinci bilet təqdim etmişdirsə, həmin şəxsdən sualınızın cavabını soruşmağa başlayırsınız. Sualların cavabını soruşduqdan sonra balları özünüzdə qeyd edirsiniz və imtahandan sonra artıq suallara cavab aldıqdan sonra hər bir tələbə ilə imtahan ümumiyyətlə bitdikdən sonra siz stop recording düyməsini vurursunuz, artıq qeydiyyatı saxlayırsınız və imtahandan çıxırsınız. Bu hissədə sizin videonuz paylaşılacaq və sizin imtahan videonuz burada qalacaq. İstəsəz, soru burada yükləndikdən sonra keçid alıb videonu bir daha izləyə bilərsiniz. Bu hissədə isə tələbələrin hər bir sualının cavabı göstərilir. Yəni siz tələbələrdən aldığınız cavabların qiymətini özünüzdə qeyd edirsiniz və
ders imtihan bittikdən sonra artıq bu xanaları doldurmağa başlayırsınız. Məsələn, Rıza Talıbov buradan alıb 6 bal, buradan 8 bal, buradan 5 bal, 7 bal və 9 bal. Ballarını daxil etdikdən sonra təsdiq düyməsini vurursunuz. Təsdiq düyməsini vurduğunuzda artıq ballar burada əks olunur və burada toplam bal hesablanıb yazılır. Əgər tələbə iştirak etməyibsə və yaxud iştirak etdiyi halda qovuldusa və yaxud gəlmədisə və yaxud texniki bir səbəbdən iştirak edə bilmədisə, o zaman bu variantlardan birini seçirsiniz və təsdiq düyməsini vurursunuz. Əgər siz bura balları daxil etsəz və burada gəlmədi, qovuldu və ya texniki səbəb qeyd olunsa və təsdiq düyməsini vursaz, artıq ballar hesablanmayacaq. Yalnız bu 3 variantdan biri qeyd alınacaq. Onun üçün əgər bunları daxil etmisinizsə və həqiqətən də misal üçün belə bir nümunə göstərim sizə, tələbə əvvəlcə iştirak eləməyib dərsdə biraz gec qoşulub və siz bunu gəlmədi deyə qeyd etmişsiniz burada. Sonra tələbə gəlib və burada bal yazmışsınız tələbəyə. Və yadınızdan çıxır, bu qalır burada gəlmədi. O zaman siz təsdiq düyməsini vursaz, bu rəqəmlər daxil olmayacaq. Yalnız bu söz daxil olunmuş sayılacaq və ballar silinəcək. Ona görə, əgər siz balları daxil etmişsinizsə, bunu yoxlayın ki, boş olsun, yəni seçin düyməsi olmalıdır. Seçin düyməsi boşsa, artıq bu ballar hesablanmağa başlayacaq və təsdiq düyməsini vurursunuz. Əgər gəlməyibsə, dərslərdə iştirak eləməyibsə, o zaman burada gəlmədi göstərib təsdiq düyməsini vura bilərsiniz. Artıq balları qeydə alınmayacaq, burada gəlmədi göstəriləcək. Burada qeydə aldığınız rəqəmləri daxil etdikdən sonra artıq bunları dəyişmək mümkün olmayacaq. Ona görə siz daxil olarkən təsdiq düyməsini vurduqda sizə bildiriş gəlir və bildirişi ona görə qoyulub ki, əgər siz səhvən bu düyməni vursaz, imtina edə bilərsiniz. Əgər siz təsdiq etmişsinizsə, deməli, bunları yoxlamışsınız və qiymətləri daxil etmək istəyirsiniz. Qiymətləri daxil edərkən diqqətli olun, qiymətlər bir dəfə daxil olur və həmin qiymətləri yeniləyə bilməyəcəksiniz. Əgər imtahana bir daha baxmaq istəsəz, TIMSS-ə keçid alırsınız və burada imtahanın adı, yəni bizim bayaq göstərdiyimiz adıydı. İndi görürsünüz, tapmaq rahat olur bu formada yazdığımızda. Və burada 3 nöqtə var, bu optiondur. Open in Microsoft Stream. Bura daxil olursunuz. Və browserdə sizdə belə bir pəncərə açılacaq. Burada siz artıq öz dərslərinizə, yəni imtihanınıza nəzarət edə biləcəksiniz. Digər imtihanlarınıza baxmaq istəsəz, burada My Content, burada Videos düyməsi var. Ona daxil olursunuz və altdan bir neçə imtihanlarınızın videosu olacaq. Məndə indi hal-hazırda bir video olduğu üçün yalnız bu videonu görə bilirim. Baxmaq istəsəz də açıb baxa bilərsiniz. Ümid edirəm, bu video sizin üçün faydalı olacaq. Hər hansı bir suallarınız yaranırsa kommentdə yazın. Hamınıza uğurlar arzu edirəm. Əgər videolarımızdan birinci olaraq xəbərdar olmaq istəyirsinizsə, kanala abunə olmağı unutmayın ki, yeni videolar paylaşılanda sizə bu barədə bildiriş gəlsin. Bizi izlədiyiniz üçün sizə təşəkkür edirik. Sağ olun.